Ümmətlə bu gün dini gözəl təqdim etməyə ehtiyac var. Din gözəldir, gözəl təqdim olunmur. Başqaları çirkin şeyi gözəl təqdim edir. Bizim əlimizdə gözəllik var, biz onu çirkinləşdirib cəmata çatdırırıq. Ən gözəl mövzulara qulaq asas. Ən təsirli sözlərə qulaq asas. Amma özünü təftiş olmasa bu sözlərin heç bir təsiri olmayacaq. Ən gözəl mövzə insanın özünü hesaba çəkməsi qədər təsirli ola bilməz. Gərək özünlə tək qalasan, xəlvətdə olasan, mütləq özün üzərində bir iş görəsəm. Elə olmasa eşitdiyin sözlərin çoxunu özvə aid eləyə bilməyəcəksən danışılan sözləri özündən qeyrlərinə aid edəcəksən, başqalarına aid edəcəksən. İnsan elmləri öyrəndiyini özünə tətbiq etməlidir. Bunun yolu nədir? Özünü təftiş etmək. Öz güclü və zəif tərəflərini müəyyən etmək. Bu vacib məsələdir. Digər tərəfdən insanın özünü tanıması səbəb olur ki, insan başqalarını tanımağa başlayır. Bu mənim sözüm deyil. Ələyləssalam buyurur ki, özünü tanımayan adam heç kimi tanımaz. Və biz də çox zaman insanları düzgün dəyərləndirmirik. Birsiz niyə? Cəməati tanımırıq. Ən yaxın adamlarımızı tanımırıq. Niyə? Çünki özümüzü tanımırıq. Özüylə məşğul olmayan insan ətrafındakıları tanıya bilməz, başqa insanlara düzgün qiymət verə bilməz. Biz hamımız insanıq amma insan şunası olmaq üçün insan görək özündən başlasın. Çünki özünə ən yaxını özüdür. Öz daxili aləmindən başlasın insan şunası olmağa, insanları tanımağa. Onda biz başqaları ilə düz münasibətlər qura bilərik. Bizim insanlarla ixtilaflarımız, problemlərimiz, dostlarla küsmək, dalaşmaq, incimək <coughs> bunların çoxunun kökündə insanları tanımamaq dayanır. Biz insanları biz niyə tanımırıq? Çünki özümüzü tanımırıq. Öz daxilimizi vərəqləmirik. Ona görə də bizim münasibətlərimiz bəzən alınmır. Aylarla davam edən münaqişə, mübahisə, küskünlük, hamısı insan özünü tanısa və başqalarına obyektiv qiymət verə bilsə həll olunar gedər. Bizim ömrümüzün böyük bir hissəsi onunla bu ilə münaqişədə keçirir, mübahisədə keçir. Ürəyimizdə ona qarşı biraz kin olur, buna qarşı biraz kəzəb olurlar. Hamısı özünü tanımamağın nəticəsidir. Ki insan başqalarını da tanımır. İnsan özünü tanısan nə onu kimsə aldata bilər? Nə də başqalarından gözləntisi lazım olduğundan çox olar. Biz çox zaman insan tanımırıq deyə çox şey gözləyirik. Gözləntimizi doğrultmayanda münasibətlərimiz çörünənir insanlarla. Ailə daxilində də belədir, dostlarla da belədir, cəmiyyət içində də belədir. Özümüzü tanısaq başqalarını tanıyarıq və onların dərdinə əl aç eləməkdə onlara kömək edə bilərik. Bizim başqaları ilə münasibətlərimiz ona görə alınmır ki, biz onları tanımırıq. Onlar da ona görə tanımırıq ki, özümüzü tanımırıq. Bəzi valideynlər var, ya, övladlarını düzgün tərbiyə edə bilmirlər. Ö Övladları ilə düz münasibət qura bilmirlər konfliktdə gedirlər. Çünki bu valideyn insan tanımır, özünü tanımır. Ona görə də qarşısındakını da tanıya bilmir. Bilirsiniz, özünü tanımada çox sirlər var. İnsan öz aləminə baş vurduqca, özünü kəşf etdikcə, zəif və güclü tərəflərini gördükcə başqalarını daha yaxşı tanımağa başlayır. Görsən müəllimlər tələbələrini tanımır, çünki özlərini tanımır. Sənət adamları, bəzi filmlərə baxırsan, indi son dövrlərdə, bəzi əsərlərə baxırsan, bilirsiz, e, elə şəxsiyyətlər, mən çox baxan deyiləm, amma hərdən bir nadir halda görürəm və birisinin əsas diqqəti cəlb edən məsələ budur ki, bunun nə ssenaristi, nə rejisoru çox zaman insanı tanımır, ümumiyyətlə. O o e, obrazlarçı var aktyorlar ki var ki rol ifa edirlər, o həqiqi şəxsiyyətlər deyil, yəni bir saxta, düzəlmə bir obrazlardır. Məsələn bir xarakter verir, bəzən görsən ziddiyyətli bir hərəkət edir, çünki bu xarakterdə olan insan bunu etməməli də əslində. Yəni sənətçinaz istənilən sahədə insanla işi olan insan insanı tanımalıdır. Ruhaniyyatlar insanı tanımalıdır. Ruhani ilk növbədə özü ilə məşğul olmalıdır ki, insanları tanıtsın, bilsin onlara nə lazımdır. Yoxsa elə, hey ittiham eləyir bəzi din xadimləri cemaatı. İttiham eləmə, bunun bu günah eləməsinin səbəbini araşdır. Səbəbi nədir? İnsanı tanı gör onun hansı səbəbdən bunu eləyir. Elə hər şeyin adını dinsizlik qoyma, imansızlıq qoyma. Hər şey belə rahat həll etmək olmaz və hər şeylə nəsihətlə düzəlmir ki, olmaz belə, falan şey, falan kəslər fəsad eləyir falan. Bu şəkildə insanla davranmaq olmaz. İnsanı görə tanıyasan, gəncləri tanıyasan, biləsən ki, bunun falan əməlinin kökündə nə dayanır, hansı problemdən qaynaqlanır bu. Bunun çünündə ilk növbədə din xadimi özüylə məşğul olmalı, özünü tanımalı, öz daxilinə baş vurmalıdır ki uyğun danışa bilsin, cemaatin dərtlərini bilsin, onlara əl aç eləməyə çalışsın. Bu sadə məsələ deyil. Bilmir insanın dərdi nədir, ona nə nəsəhət eləyəcək, ona nə yol göstərəcək. Hey ittiham eləyir hamını minbərdən. İttiham eləyir, ittiham eləyir, təsiri də olmur. Din xadimi olur bir deyingən, bir nə bilim bir adama çevrilir. İşi gücü değinmək olur cəmata. Onun da təsiri olmur sözün nəticəsu olmur. Problemin kökünü araşdır, adamı tanı, insan kimdir? İnsan kimdinin ən gözəl sualı mən kiməm? Özün misalında hamını tanıya bilərsən. Burda qəribə bir sir var. İnsan öz daxilinə səyr etdikcə, kamilləşdikcə, hikmətə sahib olduqca pərdələr çəkilir və Pərdələr çəkilir, qeyb mənasında hələ demirəm, bəsirəti açılır. Yəni həqiqi mənada dəqiq təfəkkürlə baxa bilər insanlara, görə bilər. Ondan sonra əlacz eləyə bilər insanlara. Bu gün də özünü mühasibə etmək haqqında danışırıq. Və mən bu misalı 10 dəfələrlə demişəm, 10 dəfələrlə demişəm. Bilirsiniz, bəzi misallar var ki, hər mövzuyə, bir çox mövzulara uyğun gəlir, deyə mən onu təkrar deyirəm. O misallardan da biri dəfələrlə ilə işlətdiyim o məşqçi ilə idmançının misalıdır. Məşqçi idmançını yarışa hazırlayarkən onun zəif nöqtələrini müəyyən edir və birinci növbədə onun zəif nöqtələrindən vurur. Və məqsədi də budur ki, idmançı o zəiflikləri aradan aparsın, həll eləsin, islah eləsin. Görsən, məşqsidir, zəif yerdən vurur, aradan-arada 1-2 dənədə o güclü yerindən vurur. Bu onu qaytarır, dəf edir, biraz ruha gəlir, təzədən zəifliyini göstərir. Bu şəkildə də tərbiyə eləyir, yarışa hazırlasdırır. Bəzən bir yerdən vurursan, onu dəf edə bilirsən, sənə izah edir ki, burada sənin problemin yoxdur. Sənin zəifliyin falan tərəfdədir, falan cəhətdədir. Allahın bizlə münasibəti səhərdən axşama can budur. 24 saat biz Allahla bu münasibətdəyik. 24 saat ərzində. Hər bir hadisə Allahın xəbəridir bizə. Hər bir hadisə, istisna elmirəm, heç bir hadisəni. İnsan özü ilə həmahəng baxmalıdır onun başına gələn hadisələrə. Daxili ilə əlaqəli şəkildə baxmalıdır. Və belə olduqda insan Allahı görməyə başlayır. İnsanın bir dənə sizə söz deyim, Allahı görməsinin yeganə yolu özü ilə məşğul olmasıdır. Özüylə məşğul olmayan, daxilindən xəbəri olmayan insan düz yolu gedib Allahı tapa bilməz, heç nəyədən nail ola bilməz. O qədər vacib məsələdir bu. Allahın kimliyini bilmək üçün içini araşdırmalısan. Onda görəcəksən ki, Allahın hər bir başa gətirdiyi hadisə onun səninlə söhbətidir, səni səni islah etməsidir. İnsanın daxili aləmi çox cazibəli aləmdir. Çox maraqlı aləmdir. Çox maraqlı aləmdir. İnsan öz aləmini kəşf eləyirsə daxili aləmini, bütün varlıq aləmini kəşf edir, hətta Allahı tanıyır. Gedin soruşun, baxın hansı alimə etimadınız var. Deyin, gedin soruşun ki, Allahı tanımağın özünü tanımadan başqa yolu varmı? Qətiyən əmin olun ki, cavab verəcək ki, xeyr. Allahı ağacda, budaqda, dağda, daşda, kənarda yox, içəridə tapmaq lazımdır. Və bu yollardan biri deyil, bu yollardan yeganəsidir. Allah tanıma iç mərifətdir, daxili mərifətdir. Daxilə seyr etməkdən keçir. Allah öz mərifətini içdə yerləşdirib, içəri baş vurmaqla kəşf olunur. İnsan Bütün varlıq aləmini tanımağının qapısı, pəncərəsi özünü tanımasıdır. Allahı tanımağının qapısı, pəncərəsi özünü tanımasıdır. İnsan özü ilə məşğul olanda bir özündən mənzərə dəyişir gözündə. Mənzərə dəyişir. Dünən əhəmiyyətsiz bilib keçdiyi hadisələr məna kəsb etməyə başlayır. Həyatın hər saniyəsi, hər anı məna kəsb etməyə başlayır. İnsan nəhayət özünü tanıyanda bu nəticəyə gəlir ki, bütün varlıq aləmi, bütün insanlar sən demə ələlə verib ki, məni islah eləsin. Allah belə tənzimləyib. Bütün insanlar, bütün hadisələrin bir hədəfi var ki, məni islah eləsin. Hadisələr belə tənzimlənir. Bu yandan da kamera qoyublar, izləyirlər səhərdən axşamazən. Maraqlı olan nədir? Kamera ilə baxır, sənin reaksiyaların Hadisələr yox, hadisələr, hadisələrə verdiyin reaksiyalar hadisələrin hikmətini kəşf etməyin. Hadisənin sənin daxilində hansı hiss ilə əlaqəli olması bu mühüm məsələdir. Bax diqqətlə baxın, özünlə məşğul olanda görəcəksən ki, bax hə, bax bu hadisə mənim başıma gəldi, filan zəifliyimlə bağlı idi. Bu hadisə görəcəksən, kimsə bunları sapa düzübsən demə. Sən demə elə həyat bu imiş, bundan başqa bir şey deyilmiş. Səndə məhəyyətən həyatın mənası bu imiş. Axırda da bu filmi göstərəcəklər sənə. Bir serial göstərəcəklər Qiyamət günü. Öz həyatının hekayəsinə baxacaqsan. Bu filmin baş qəhrəmanı sən özünsən. Hər birimizin filmimizin baş qəhrəmanı özümüzü, özümüz. Onu bizə göstərəcəklər. Və bilirsiz nə olacaq? Qiyamət nədir? Qiyamət bu həyat hekayəsinin anba an təhlilidir təhlil aparılacaq. Orda olaraq belə stop, burada niyə belə oldu? izah edəcəklər özün özvə. Hər şey də açılar olacaq axı. Yenə-yenə yenə saxlayacaq qarış-qarış, qarış-qarış, qarış-qarış. Hamsını özvə göstərəcəklər, özə təhlillə, təhlillə. Bax reaksiyası gördün? Bu bundan qaynaqlanırdı. Flan şeyə yanaşması gördün? Bu bundan qaynaqlardı. İç aşılacaq. Hadisələrin fonunda insan başlayacaq özüylə xəlvətə ona görə qiyamət qəribə bir əzəmətli gündür. Nə hallar keçirəcək insanlar? Nə hallar keçirəcək? Görəcək ki, bir dənə zərrə qədər kiçik görünən bir hadisə belə hikmətsiz deyilmişsən demə. Sən demə hikmətsiz heç nə yox imiş. Hər bir şey bir Bir söz elə bir hadisənin bir fəryad elədiyi bir söz var. O sözü kəşf etmək lazımdır. Hadisələr qışqırır, fəryad edir sənə ki, bax bunu demək istəyirəm, bunu demək istəyirəm. Hər bir hadisə, hər bir hadisə. Birilə görüşürsən, salam necəsən? Səndən yoxdur, sən nə gözəl insansan. Bu da məğrur olur, başı gecəllənir, inanır onların sözünə. Sən demə bu hadisənin mesajı bu imiş ki, tərifə məğrur olma, inanma, tərif səni hədəfdən yayındırmasın. Tənqid də elə, birini əsəbləşdirməyi də elə. İmtahan mövzusunda danışmışıq deyəm, bunun təfərrutatını açmaq istəmirəm. Danışmışıq bu barədə.